Bərdənin maşın bazarında kəskin ucuzlaşma müşahidə edilir. Rusiya istehsalı olan maşınların qiymətində 300 manatdan 500 manata qədər ucuzlaşma var. Almanya, Yaponiya və digər ölkələrin avtomobillərinin qiymətlərində də enmə müşahidə edilir. Satıcılar belə avtomobillərin 10%-ə qədər ucuzlaşdığını bildirir. Bazarda alıcı zəifdir. Sovet istehsalı olan maşınlara biraz meyli var da, yəni qiymətlə bağlı zamanın gücü ona çatır. 2007-si var. Saz vəziyyətdədir, 8200-ə deyirəm, alın olsa yönləşmək olar. Niva markalı maşını da gətirmişəm, ola alıcı çox zəifdir. Şəxsən mənim maşınım 2007 modeldir, yəni heç bir qüsuru yoxdur, hər bir şey təzədir, saz vəziyyətdədir. Pul verən yoxdur. Neçə verirsiniz? Alan olsa verərəm 7000 manata. Gəlib neçə təklif edirlər? Heç təklif edirlər demək olar ki, yoxdur. Qiymətlərin enməsinin həm bazardakı durğunluqla, həm də mövsümlə əlaqəli olduğu bildirilir. Yəqin ki, cəmaatda biraz imkan zəifdir deyən yaz vaxtıdır, əkin-pikin yoxdur. Ona görə də bazarda biraz alıcı qüvvəsi zəifdir. Ucuzlaşmaya baxmayaraq, bazarda durğunluq davam etməkdədir. Qiymətlərin enməsi alıcıları sevindirsə də, onlar da daha çox ucuzlaşmanı gözləyirlər.